Azərbaycan Respublikası Ali Məhkəməsinin sədri İnam Kərimova yazılmış bir şikayət məktubu mənə də gəlib çıxıb. İlk baxışdan adi Azərbaycan reallığıdır, amma etiraf edirəm, mən bu cür məsələlərə baxışımı heç cür adiləşdirə bilmirəm. Mahiyyətində insan əzabı, insan faciəsi dayanan heç bir faktı statistikaya çevirə bilmirəm və belə xəbərləri ürpənə qəbul edirəm. Şikayəti yazan Kərim Qasımov adlı İmişli sakinidir. Oğlu Qasım Əlinin başına gətirilən faciədən yazır. İnzibati faciədən. 30 avqust 87-ci il təvəllüdlü Qasımov Qasım Əli həbs edilib və bu yerli hüquq mühafizə orqanlarının sifarişi əsasında baş verib. Sifarişçilər İmişli polis şöbəsinin əməliyyatçısı Qəhrəman Tağıyev və onun əlaltısı Mülkü Geyimli görünür bu polisə ictimai dəstək dəstəsindən olan yerli əhəmiyyətli Ümid adlı işverəndir ki, adamı onlar şərliyib birlikdə tutturublar. Həm də həbs qrupunu Bakıdan gətizdiriblər. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları onu həbs edib. Onun barəsində saxtalaşdırılmış cinayət işi hazırda Şirvan Apellyasiya Məhkəməsinin icraatındadır. Məhkəmə instansiyası tərəfindən bu iş üzrə hazırlıq iclası 1 iyula təyin olunub və güya məhkəmə keçirilib. Lakin Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 391-ci maddəsinin imperativ, yəni məcburi tələbləri kobud şəkildə pozularaq, hazırda Lənkəran penitensiar kompleksində saxlanılan Qasımov Qasım Əli məhkəmə iclasına gətirilməyib. Nə özü, nə də yaxınlarının iştirakı olmadan hazırlıq iclası keçirilib. Elə belə də deyiblər ki, hazırlıq iclası olduğu üçün çağırılmadınız. Bu cavab qanunsuzluqdur və təqsirləndirilən şəxsin müdafiə hüququnun birbaşa pozuntusudur. Hazırlıq iclasında məhkəmənin diqqətinə çatdırılacaq və işin taleyini kökündən dəyişəcək. Əlbəttə, əgər haqq ədalət varsa, ittiham tərəfinin cinayət əməlini ifşa edən sarsılmaz, tutarlı maddi sübutlar mövcuddur. Bir, maddi sübutların videonun saxtalaşdırılması faktı, cinayət işinin materiallarına tikilmiş rəsmi saxlanılma anını bir xeyli müddət vaxtı keçdikdən sonra aparılmış video çəkiliş diskində narkotik vasitənin güya müttəhimin sol cibindən 1 qram narkotik maddə çıxdığı aydın şəkildə nümayiş olunduğu halda ittiham haqqında və digər rəsmi sənədlərdə sağ cibindən güya 7,373 qram narkotik vasitə çıxdığı qeyd edilib. Bundan başqa, müttəhimi öz evinin yanında Aşıq Ələsgər küçəsində saxladıkları halda video çəkilişi aparıblar. Adamın saxlanıldığı yerdən 2 kilometr aralı olan bir küçədə Sevil Qaziyev adına küçədə. Niyə? Nə üçün? Nə səbəbə? Səbəb isə budur ki, həmin küçədə cəmi cümlətanı 2 ədəd köhnə tipli ev var. Orada da yaşayan sakinlər ahıl yaşlı adamlardır. Onların da küçədə heç bir işləri yoxdur ki, video çəkilişi də görsünlər. Bu harınlamışlar video çəkilişi sakit bir məkanda özlərinə lazım olduğu formatda aparıblar. Video çəkiliş getməmişdən əvvəl müttəhimi, yəni Qasımov Qasım Əlini vəhşicəsinə döyüblər. İşgəncə veriblər ki, çəkiliş zamanı bizim sənə dediyimiz sözləri təsdiqləməlisən. Mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən uydurulmuş və saxtalaşdırıldığını maddi sübutlarla sübut edən faktlar var. Cinayət Prosessual Məcəlləsinin 125-ci maddəsinə əsasən saxta və ziddiyyətli sübutlar ittihamın əsasına qoyula bilməz. Daha bir fakt, tibbi rəyin təzyiq altında yazılması faktı. Müttəhim tibbi yoxlamadan keçirilən zaman onun qan analizi tamamilə təmiz çıxıb, lakin yoxlamanı aparan həkimə dövlət belə istəyir, belə də yazmalısan deyərək hüquq mühafizə orqanı işçiləri tərəfindən birbaşa təzyiq göstərilib və saxta ekspertiza rəyi sənədləşdirilib. Bununla da rahatlaşmayan hüquq mühafizə orqanı əməkdaşları onların saxladıkları hər hansı bir şəxsi, hətta günahsız olsa belə
məsuliyyətdən azad etməyə cəsarət göstərən, istənilən hakimin də ağzını qeyri-etik söyüşlərlə söyməkdən belə çəkinməyiblər. Onların bu hərəkətləri əlbəttə özbaşınalıq, qudurğanlıq, harınlıq sayılır, yoxsa sayılmır. İttiham edilən tərəf konkret tələblər irəli sürür. Təqsirləndirilən şəxs Qasımov Qasıməlinin iştirakı olmadan keçirilən 1 iyul 2026-cı il tarixli hazırlıq iclasının prosesual pozuntularla keçirildiyi nəzərə alınsın. Növbəti məhkəmə baxışı iclasında onun Lənkəran penitensiar kompleksindən fiziki olaraq məhkəməyə qatılması mütləq şəkildə təmin edilsin. Məhkəmə baxışı zamanı iş materiallarındakı video diskin zalda hamının gözü qarşısında nümayiş etdirilərək tədqiq olunması, Qasıməliyə sərbəst ifadə verməsi üçün maneəsiz şəraitin yaradılması, saxta rəy yazmağa məcbur edilən həkimin İmişli polis şöbəsinin əməliyyatçısı Qəhrəman Tağıyevin onunla əlbir olaraq neçə günahsız cavan insanları narkotika satıcısı adı altında şərləyərək həbsə attıran Ümid adlı şəxsin müttəhimi saxlayan əməliyyatçıların, yeri gəlmişkən onların da hamısının ad və soyadları iş materiallarında açıq aydın yazılıb, hamısının məhkəməyə gətirilərək dindirilməsi barədə vəsatətlər təmin olunsun, həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunsun və s. Və əlbəttə ittiham edilən tərəf bu saxtakarlığa görə kompensasiya da tələb edir. Bu faktla bağlı mənim diqqətimi nələr əlavə olaraq cəlb edir? Birinci faciə budur ki, rayon polisinin əməliyyatçısı belə prinsip apardığı istənilən şəxsi həbs etdirmək üçün banda dildən qrup gətizdirə bilir. İkinci faciə budur ki, yerli polisin əməliyyatçıları yerli məhkəmənin başının üstündə dəyənəklə dayanıb istədikləri hökmü yazdıra bilirlər. Üçüncü faciə budur ki, tibbi ekspertizanın əməkdaşlarına istənilən rəyi yazdırmaq üçün hədə-qorxu arsenalı bu qədər rahatlıqla tətbiq edilə bilər. Daha sonrakılar da var. Ən pisi budur ki, bunlar hamısı dediyiniz o dəmir yumruğun fəsadlarıdır ki, artıq vətəndaş olmayan, vətəndaş haqları olmayan bədbəxt Azərbaycanlıların təpəsinə istənilən zaman çırpıla bilir. Bandadel isə özünü toy xanəndəsi yerinə qoyub, pulunu verib istənilən rayona aparmaq da bu qədər asanlaşıb. Bu cür xəbərlər sizi də iyrəndirirmi?